ABŞ dünya miqyasında Rusiya və Çinlə qarşı qarşıya gəlməyə hazır olmalıdır. Telegraf.com xəbər verir ki, bunu ABŞ-ın müdafiə naziri Mark Esper deyib. Pentagon rəhbər qeyd edib ki, Rusiya və Çin dünyanın müxtəlif yerlərində öz nüfuz dairələrini genişləndirməyə çalışır. Esper ABŞ-ın həm Yaxın Şərqdə, həm Arktikada, həm Avropada, həm də Hind Sakit Okean bölgəsindəki ölkələrlə iş görməyə hazır olmasının lazım olduğunu deyib. Müvəffəqiyyətli bir mübarizə üçün Vaşinqtonun yeni texnologiya nəsillərinin inkişafına sərmayə qoyacağını söyləyib. Bundan əvvəl Rusiyanın zirehli personal daşıyıcısının Suriyanın Derik qəsəbəsində ABŞ-ın zirehli texnikasını vurduğuna dair bir video görüntü yayımlanıb. Hadisənin ABŞ-ın zirehli maşınlarının Rusiyanın hərbi nəqliyyat vasitələrinin yolunu bağladıqdan sonra baş verdiyi iddia olunub. Toqquşmadan sonra Rusiya və ABŞ generalları telefonla danışıblar, ancaq söhbətin təfərrüatları açıqlanmayıb.